Yaponiya səfəri zamanı Heydər Əliyevi nahara dəvət edirlər və masaya Avropa xörəkləri düzülür. Heydər Əliyev təəccüblə soruşur. Axı biz Yaponiyadayıq, nəyə görə Yapon mətbəxini təqdim etmirsiniz? Yaponiyalı nümayəndə deyir, Cənab Prezident, Yapon mətbəxini xüsusi çubuqlarla yeyirlər. Siz onlardan istifadə edə biləcəksinizmi? Heydər Əliyev gülümsəyərək deyir, siz gətirin, baxarsınız. Masaya Yapon mətbəxi gəlir və Heydər Əliyev məharətlə o çubuqlardan istifadə edir. Yapon tərəfinin əl çalmaqdan başqa çarəsi qalmır. Excuse me. May I have four, please?